44 günlük müharibə zamanı erməni təxribatı nəticəsində evlərə, obyektlərə, təsərrüfata dəyən ziyanın hesablanması aparılır. Təxribatdan ən çox ziyan çəkən, ciddi dağıntıya məruz qalan Tərtər sakinlərinin sözlərinə görə, artıq əksər evlərə komissiya baş çəkib, dəymiş ziyan öyrənilib. Ermənilərin attığı mərmi gəlib evimizə düşdü. Bununla belə evimizə çox ziyanlar dəydi. Buna baxmayaraq prezidentimiz, devlətimiz tərəfindən, prezidentimiz tərəfindən ayrılan komissiya hesablama apardı. Bütün hər bir araşdırma getdi. 44 günlük müharibə ərəfəsində bizim evə də kədər top mərmisi düşüb və nəticədə evimizə ziyan dəyib. Müharibə bitdikdən sonra dərhal dövlət tərəfindən yaradılan komissiya tərəfindən evə dəyən ziyan hesablanıb. Sentyabrın 27-sindən bəri Ermənistanın Tərtərin mərkəzini və kəndlərini atəşə tutması nəticəsində rayonda 133 yaşayış evi tamamilə dağılıb, 873 ev zərər görüb, Ermənistan hədəfinə çevrilən obyektlərin siyasına 14 məktəb, 3 tibb məntəqəsi, 1 musiqi məktəbi, 1 peşə məktəbi, 3 uşaq bağçası, 100-ə yaxın ictimai yaşa obyekti və digər müəssisələr də daxildir. Bundan başqa çox sayda malqara tələf olub. Mənim də evimə 44 günlük vətən müharibəsində mərmi düşübdü, ziyanlıq verib, həyətimdə olan yardımçı təsərrüfatlara ziyan vurulub. Bizim evə də zərər dəymişdi, top mərmisi düşüb evi əşyaları ilə bir yerdə məhv etmişdi. Buna baxmayaraq, heç bir bizdə ruh düşkünlüyü olmadı. Qeyd edək ki, Prezident İlham Əliyev tərəfindən sentyabrın 27-sindən başlayaraq Ermənistan Silahlı Qüvvələrinin Azərbaycan ərazisinə təcavüzü nəticəsində mülki əhaliyə, dövlət əmlakına, infrastruktur obyektlərinə, sahibkarlıq subyektlərinə dəymiş ziyanın qiymətləndirilməsi və aradan qaldırılması ilə bağlı tədbirlər haqqında sərəncama əsasən dövlət komissiyası yaradılıb. 11 işçi qrup təşkil edilib. Həmin işçi qruplarına 11 rayonda ziyanın müəyyənləşdirilməsi ilə bağlı tapşırıqlar verilib. İki gün əvvəl dövlət başçısının imzaladığı digər sərəncamla təcavüz nəticəsində dağıdılmış və ya qəzalı vəziyyətə düşmüş yaşayış evləri üzrə məişət əşyalarına dəyən ziyanla bağlı hər bir ailəyə 6000 manat, şəxsi əşyalara dəyən ziyana görə hər bir ailə üzvünə 1500 manat, digər ziyan dəymiş evlər üzrə hər bir ailəyə 1000 manat məbləğində maddi yardımın ayrılması qərarı alınıb.